probably just to travel. We're in the hell of a shop. Uzun ince bir yoldayım. Gidiyorum gündüz gece. Голову можно одевать. Нет, я мусор хотел убрать. Чарту чему стирли? Верь мне, я имею 5-6. Ау, руками не Mən deyim ki, mənə görə yox asır, öz eqaristiyinə görə. Sözü dəxiliyyatsızdır, yəni heç kimə lazım deyil. Ola ki, nənəli, binanə! Adam fırladı, bir fırladı. Давай, идем, давай, идем.
Başlar dünya o yani güneş o ya dağlar var boya yoksa bu demir uçar bir zümet gece deniz kaçar gel ise gel ey sen.